Salam, xəbərlərlə tanış olun. Cəbhə xəttində atəşkəs yenidən pozulub. Atəşkəs rejimi ümumilikdə 17 dəfə pozulub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Bakı şəhərində keçiriləcək Baku World Challenge 2014 yarışı ilə əlaqədar bugündən Mikayıl Hüseynov prospekti, Akademik Əhəd Yaqubov və Aqil Quliyev küçələrində nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılıb. Sürücülər alternativ olaraq Qurban Abbasov, Xanlar küçələri və Badamdar şosesindən istifadə etmələri tövsiyə olunur. Yarışlar noyabr ayının 2-sinə dəyə davam edəcək. İsveç rəsmən Fələstini müstəqil dövlət kimi tanıyıb. Bunu İsveçin Xarici İşlər Naziri Margot Wallström bəyan edib. Bugün hökumətimiz Fələstini müstəqil ölkə kimi tanımaq barədə qərar verib. Bu, Fələstinlilərin öz müqəddəratını təyin etmək hüququnu təsdiq edən çox vacib qərardır, deyə o vurğulayıb. Qeyd edək ki, bu vaxta dək Polşa, Macaristan və Slovakiya Fələstinin müstəqilliyini tanıyıb. Şri Lankada baş verən torpaq sürüşməsi nəticəsində ölənlərin sayı 100 nəfərə çata bilər. Təbii fəlakətlə bağlı xilasetmə işlərinin rəhbəri dağıntılar altından adamların sağ çıxarılması barədə ümidlərini azaldığını bildirib. Ötən gün şiddətli musson yağışı iri torpaq sürüşməsinə səbəb olub. Hal-hazırda da 20 nəfərin ölümü təsdiq edilib, lakin sürüşmə zonasında 20-dən çox adamın qaldığı da bildirilib. Hal-hazırda axtarış işləri davam etdirilir. Meteoroloqların proqnozları isə ürəkaçan deyil, onlar musson yağışlarının daha bir neçə gün davam edəcəyini bildirirlər. Hava haqqında olan məlumatla tanış olun. Bakıda və Abşeron yarımadasında buludlu hava şəraiti üstünlük təşkil edəcək. Gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 9-12, gündüz 13-16 dərəcə isti təşkil edəcək. Azərbaycan rayonlarında gecə və səhər ayrı-ayrı yerlərdə duman, çiskin olacağı, şimal və şərq rayonlarında yağış yağacağı ehtimalı var.